Salam hörmətli dostlar. Bugünkü sifarişimiz Yakuza Yasamal, deməli Japon mətbəxidir. Mən bunlar hadi biz de baxaq. Yani bunlar deməli ətlə olan lapşadır. Bu da yəqin eyni şeydir. Aha. Bu da yəqin ya ətli ya toyuqdur. Sinən biri. Deməli baxaq bu nədir? İsti suşudur. Bir bakacağız yılların dağıtına. Bu lazım olan suşla yemeği əlavələrdir. Ve bu suşunun özüdür. Çağa baxaq. Ağırdır ya böyle. 1 kilodan çoxdur, belki de kilo yarım var. Biz bunların hamısını yiyip size öz fikrimizi deyicek. Volt'dan sipariş eləmişim. Birazdan deyicek fikrimizi. Dostlar, mən indi bu dəniz məhsulları ilə olan lapşanı yiyirəm. Biraz duzludur. Daha da pis deyil, yaxşıdır. Ama duzunu çox katıblar. Səndəki de duzludur. Yox, yenəmə. Nəyə görəsə duz çox katıblar. Pis deyil ama. 5'dən 4 vermək olar. İndi suşun da dadına baxıb sizə xəbər edəcəyik. Yaxşıdır, yoxsa orta, yoxsa pis. Dostlar, isti suşun dadına baxaq bir dənə. Görək necədir. Normaldır, pis deyil. Bu artık soyuq suşudur. Bunun dadına baxaq. Soyuq suşun dadı yaxşıdır. İndi balıqla olanların dadına baxacağız. Sos yaxşıdır. Kərəm yaxşıdır. Bəziləri gülür deyir, bu kərəm deyir axı. He he he. Bəs nədir bu? Hamısının adlarını Yapon dilində bilməyəcək. İndi bu Azərbaycan neçə faiz Yapon dilini bilir? 100 söz heç olmasa. Çox az. Ona görə hər şeyin öz adı var. Soya sosu, kərəm. Başqa nə deyir buna? Sashimi. Nədir soya sosunun adı? Yapon dilində bilmirsən. Kürü ilə olanın dadına baxaq. Görün necədir. Yaxşıdır, pis deyil. 5'dən 4 vermiyorlar. Azərbaycan standartlarıyla. Bana göre hissə verilmiş balıq necədir? Yəqin ki bu ya foreldir ya da ki Skandinaviya balığıdır. Yaxşıdır. Təzə balığı oxşayır. Və mən bir dənəsində bu dadına baxacağım. Və sonra fikrimi deyəcəm. Ümumi 5'dən neçə baldır. Yaxşıdır dostlar. 5'dən 4 vermiyorlar. Azərbaycan standartları ilə. Bundan yaxşı da ola bilərdi əlbəttə ki. Bu lapşa ilə olan dəniz məhsulları yaxşı idi. Yəni krevetlər 5-6 dənə krevetka var idi içində. Ona görə ümumi rəqəm də 5-dən 4 vermiyorlar. Yasamal Yakuza Yakuza Mafia.